Salam gözəl YouTube izləyiciləri. Mən Maksud Mahmudu, həmişəkim sizin qarşınızdayam. Mən özümə söz vermişdim ki, bir də şov bizlə danışmayacağım. Mənim mübarizəm ancaq hakimiyyətdə bu şərəfsiz bir ikisinin çıxmağına, nazirlər, məmurlar və bir ikisinin çıxmağına bu 125 qoyun deputatla olacaq. Bu yağış yağanda göbələk çıxır ha. Ha deyirəm ki, bunların 300-dənə açıq qoyuram şov bizsin. Bu yandan bir yeni birileri çıxır. Mənim hələ bir yeni sesiyası düşüb. Mən istərdim ki, əvvəl bir şəkillər göstərəcəm, sonra sesiyasını qoyacağım eşidəsiz, çəkişimizə davam edəcəyim. Aşıq Namiq Qədəbəyli. Azərbaycan telekanalizasiyalarında bu Aşıq Namiq saz müsabiqəsini aparır. İndi əzləyəcəm, mən bir sesiyası qoyacağım və xaş eləm bu sesiyasını diqqətlə dinleyin. Və sonra davam edəyik. Sən hazır məsləhətçilikdən şükür, amma özünə... Yəmadım, mən 8 bin pul verirəm, ya ayda. Amma dünya TV-də 2 bin verirəm. Hə, xeyirli olsun, hə, buyur. Hə, neysə, müxtəsəri, sən o bir dənə razısan da birinci yerə. Nədə? Bir dənə razısan da birinci yerə. Haa, cibay demedin ki, mənim birinci etmənim, birinci üçün gəlirəm mən. Bəlbəttə, hə. Onu deyirəm, sən razısan birinci yeri. Hə, yalnız ona görə razı edin. Hədə, qoca, yalnız. Şimdi qada, səndən mənim 300 manat pul alacaq çiftdə. 300 manat qoşulmalıdır, yaşıma. Sonra da səndən 10 min pul alacaq mən. Sən də birinci edəcəm. Sən etimiz vurmazsan, gəlib ayta kimi oturarsan, gəlsən, istəsən, səndən atan çıxıb gedəsən. Sonra da səni birinci edəcəyirik. Razısan, qardaş. Əzləyicilər, belə yerdə deyirlər, görün çatdasın Rəşid Behbudov, gör səhnələrə kimlər gəlir. Pulla yer tutub müsabiqələrdən, səsi olmayan səsi dallarından çıxanlar bu günləri gəlirlər. Biri Xalq Ulduzundan, biri Azərstardan, biri həmin bu Namiqin saz ustalarından müsabiqəni pulla udub gəlib olurlar. Şov biznesi olan onlar əməkdar artist, pul biznə olurlar xalq artisti. Görün çatdasın Rəşid Behbudov. Namiq, aşıq eli bizim ulu Ozan dövründən gəlib, sazdakı bizim simvolumuzdur. Bundan sonra əlbə saz götürmək. Gədəbə yaxşı kartoşka bitir. Get kartoşka alıver elə. Sən əgər səhnəni bazara döndərmisən, sən istedadı pulla alırsansa, sənə daha sözüm yox. Əflatun Amaşov. Teleradio Şurasının böyüyü, körsan sən. Gör bu telekanalizasiyaları nə günə qoymuşsan ki, Namiq kimlər oranı bazara döndərib. Vaxt var idi Murad Dadaşov maşın şovda belə bir söhbətlər gəldi, tez üstünü bağladı. Biri çıxdı, dikə qırqızlımı satıb 15 min pul vermişəm, maşın mənə çatsın. Bax, sizlər bularsınız. Sizlər, nə bilim, sizə dahi nə demək olar? Sizə dahi ən axırıncı sözü demək lazımdır sizə. Taxsır sizdə deyil. Taxsır sizi Azərbaycan telekanalizasiyalarına gətirəndir ki, orada deyəsiz ki, bura prezidentin əmsi oğlunundur. Vax var idi. Bax, bu sözünə görə mən ona rəhmət deyirəm. Heydər Əliyev deyirdi ki, bu müğənnilər saraylarda mədəniyyət elmində oxuyanda jivoy oxumalıdır. Hansı jivoy oxuya bilmirsə, onları səhniyə bıraxmaq lazımdır. Mod düşürdü, hərəsi götürün üstündən bir dənə disk qoyur, ya bunun səsidir, gedir toylara, toylara. Ay millətim, ay mənim gözəl millətim. Bu şərəfsizlər hamımızı alladır. Bir adam ki, yalandan mikrofonu belə tutur, səsi o yandan gəlir. O kino var, bəyin oğranması deyir, burada oxusan səsi o yandan gəlir. Bunlar fonoqrama ilə oxuyurlarsa, siz 7 min, 5 min, 10 min pullar verirsə, adı 100 man verin, bir dənə kaset alın, bir dənə magnetofon qoyun, ucuz və keyfiyyətli. Oturun toyuzu şənliyiz elində. Bax, bunlar belə şərəfsizlər. Namiq, mənim səndən salam mələkümün var. Mən bu səni negatif alır deməsəm, mən özümü doğrudan da deyərdim ki, seçir də, seçim lazımdır, sənin yerin səhnədir. Utanmaz-utanmaz bunu təksib də verdirirsən ki, piyan olub demişim. Elə piyan olub deyirdin ki, 100 min də versin sənin yerin səhnədir, gedginə lap etivi sür. Halbuki o adam deyir, orada Mercedes olacaq, bəlkə öz bilmir, Mercedes nə maşınıdır. Mən birini qoyub birinə kəsməyəcəm. Bu yaxınlarda səhnəmizin bir ulduzu, qavıçqaq. Nazəni xanım, bəli, yaraşıqlı qadınsız, söz yox. Sizə nə maraq var idi ki, siz öz düet ortağınız, səhvləməsə Əflatun Qubadov, onun şəkli göstərəcəm. Onun kök oğlan onun oğludur. Onun oğlunun şəklini qoyub, dediniz ki, hal-hazırda döyüş bölgəsindədir, bu dəqiqə vırışır,
ora bura. Halbuki Azərbaycanda Əflatun Qubadovun oğlanları kimi bəlkə bir minlərlə oğlan əskərlikdədir, amma döyüş bölgəsində döyür, əskərlikdədir. Allah onun da oğlunu sağ salamat əskərlikdən qaytarsın. O döyüş bölgəsində olmuş. Sizin nə interesiniz var idi bunu deyirdiniz? Mən deyim də. Çünki bu sizin diyet ortağınız idi. Mod salmışsınız siz bu magazin şovlarda bir-birinizdən hayf almaq üçün. Əgər hansı bir müğənni ilə şəxsi qərəzliyim varsa, müharibədən iştirak eləmə. Bəli, Əflatun Qubadovun qardaşı, mən onu da göstərə bilərəm. Bilirsiniz ki, mən faktla danışmaq istəyirəm. Mən Əflatun Qubadovla danışdım, deyir, mənim oğlum döyüşdədir, başqalarının balası kimi, başqalarının balası kimi cəbhədədir. Heç o, əskərlikdədir. Bəli, Əflatun Qubadovun qardaşı bugünkü gün döyüş qutarıb 50 yaşında, 50 yaşında, Laçındadır. Sağ salamat evinə qayıtsın. Sağ salamat ballarının yanına qayıtsın. Bəli, fəxr edirik ki, Əflatun Qubadovun bugünkü gün qardaşı Laçındadır. Deyir, cin ayrı, şeytan ayrı, Nazəni xanım. Amma onun oğlu cəbhədə döyür. Adama deyərlər, son yeməmsən, için niyə yanır? Xeyr ola bunu deyirdin. Bilirsən, niyə deyirdin? Çünki sən Əflatun Qubadova reyting qazandırıb, deyirdin ki, başqalarının balaları niyə gedmirlər, ancaq bununki gedir. Gəlir, sən əlavə edin ki, bəli, Əflatun Qubadovun balası əskərlikdədir. Lazım olsa, o da gedər. Bax, bunu belə lazım idi. Nə marağın varsa, özün qəşəyin bilirdin. Buradan üzümü tuturam Əflatun Qubadova. Gərəksiz yol verməyiniz ki, nazəni kimiləri durub manipulyasiyasını oğlunuzdan eləsinlər. Oğlun sağ-salamat gəlsin Əflatun Qubadova. O da bizim balamızdır. Nazəni xanım, yəqin ki, siz bilirsiniz ki, mən həmişə düzünü demişəm də. Allah-Taala, Nazəni xanım, o gün olsun oğlun. Atası yanında məhəbbətlə. Sağ salamat institutaya girsin. Sağ salamat müharibə ondan uzaq olsun. Sağ salamat əskərliyinə gəlib gəlsin. Amma onu da əlavə edirsəm. Nazəni xanım, başqasının əlini oğrayıb özünə ər eləyib, ana olmaq. Başqasının bədbəxtliyini yaradıb, özündə xoşbəxtlik yaratmaq. O, heç vaxt xeyir tapmarsan. Bəli, bu sənin şəxsi işindir. Mən niyə görə deyirəm? Sən manipulyasiyayla çox məşğul olursan. Sağ salamat balamız əskərlikdən qayıtsın. Döyüş bölgəsindən o başqa şeydir. Bugünkü gün şəhidlərimizə Allah rəhmət eləsin. Yaralarımıza Allah şəfa versin. Eləcə də həmin bu Qubadovun qardaşı kimi qardaşlarımız sağ salamat evinə çatsınlar. Lütfi sən öz işinlə məşğul ol. Öz balonla, yenə deyirəm, başqasının ərini oğrayıb, özünə ər eləyib xoşbəxt olmaq. O xoşbəxtçilik deyil. Mən nə demək istədim? Siz gözəl başa düşdünüz. Başa düşdünüz. Buradan ikinci qəram üzümü tuturam Aşıq Namika. Aşıq Namika, yenə deyirəm, gədə belə yaxşı kartuşka bitir. Get kartuşka alıver deyilə. Şov, biznes sənliyi deyil. Görün çatdasın Rəşid Behbdov. Səhnəni bu gör götvərənə qoydun, getdin. Sağ olun, əzizlər. Ağzımdan artıq söz çıxdısa, hamınızdan üz istəyirəm. Sabah həftənin birinci günü həftə başlayır. Həftəvi sevincli, ruzulu, çoxlu pullu olsun. Öpürəm sizi, sağ olun.